Din sakinlerin çektiği istirablara bakmayarak Hamas'a karşı mübarizə gruplaşma tamamen yok edilene kadar devam edecek. Bu sözleri İsrail Prezidenti İshak Herzog deyib. Mülki şəxslərin kədərinin istismar edilməsiylə əllərimizin bağlanacağını və Həmasa zaman qazandıracağını düşünənlər yanılır. Qarşımıza almağa çalışan hər kəs bu dəhşətlərin bir daha yaşanmayacağı ümidini də baltalayır, deyə Herzog bildirib.